Salam əziz dostlar, bir gün əvvəl günəş tutulması olub, bütün dünyada bunu çəkiblər, izləyiblər və hamı günəş tutulması haqqında eyni sözü deyir ki, ay günəşin qabağında ideal şəkildə durur və günəşin tutulması baş verir. Bu növbəti bir cəfəngiyyatdır, astronomik, astroloji qanunlara ziddir, belə bir şey ola bilməz. 93 milyon mil uzaqlığı da olan günəş, 238 mil yaxınlığı da olan ayla o qədər sinxron bir şəkildə düz bir yerdə olurlar ki, günəş tutulması baş verir. Bu cəfəngiyyatdır, bu yalandır. Biz qədim miflərə baxsaq, özəlliklə Hindistan Vedik miflərə baxsaq, görəcəyik ki, Rahu, Ketu deyilən cin məxluqlar, demonlar deyirlər onlara. Deməli, mifologiyaya görə onların birinin Rahunun başı kəsilib və o başı kəsilmiş Rahu o həmin başdır. Hansı ki, bu əlbəttə ki, mifologiyada onun mənası fərqli ola bilər. Bu biraz ezoterik mənadır, o ayrı bir mövzudur. O, deməli, günəşin və ayın dalınca həmişə gəzir, qaçır. Nəzərinizə çatdırım ki, ay həmişə göylərdə olmayıb. Ay haradasa 4-5 min il əvvəl peyda olunub. Ondan qabaq ay olmayıb. Biz qədim Yunanların miflərinə baxsaq, qədim Yunanların danışıqlarına baxsaq, görəcəyik ki, qədim Yunan deyəndə Platondan, Aristoteldən əvvəl çox-çox qədim Yunanistan miflərinə baxsaq, görəcəyik ki, ay olmayıb heç vaxt. Ay 4-5 min il əvvəl peyda olunub göydə. Beləliklə, bəzi videoları sizə göstərəcəm, bəzi sübutlar var. Bu sübutlarda görsənir ki, həqiqətən ay günəşi tutmur. Fərqli hansısa bir cisim, məxluq mı deyək, nə mi deyək? Bu, böyük bir mistikadır, böyük bir ezoterikadır. Gəlin, bərabər izləyək. Bəli, demək, bu Abu Dhabidə çəkilən günəş tutulmasıdır, solar eclipse. Əlbəttə ki, hamı deyir ki, bu deməli, baş verib ayın köməkliyi ilə görürsünüz, necə ideal bir şəkildə gözəl bir belə bir dairə yaranır. Çox gözəl bir şeydir. Düzdür. İndi gəlin, baxaq reallığa. Rahu və Ketu nədir? Nə cür cisimlərdir? Deməli, bu təyyarədən çəkilmiş bəzi videolardır. Unikal videolar var, cəmat gedib çəkib təyyarədən. Bir az səsini alım. 2015-ci ildə çəkilib bu. Bu bizə nə sübut edir? Bu bizə sübut edir, həqiqətən hansı cisimlər var göydə. Bu cisimlər, demək olar ki, aynən günəşin dairəsi qədərdir də. Gəlin, biraz qabaq mən fırladım bunu. Fikir verirsiniz bu cisimlərə, baxın bu cisimlərə, bu deməli, indi bunun sübutu olunca, burada sübut edirlər ki, bu kameranın hansısa, deməli, distortionu deyil, hansısa başqa buz deyil, görürsünüz, fikir verirsiniz, burada buzlar var, çünki təyyarə qalxanda göyə su donur, kondensat donur. Amma bu kondensat deyil. Bu hələ o günəşlə ayın yaxınlığında olan xüsusi cisimlərdir. Düzdür. Biraz verim qabağa mən. Bu cisimlər uçur. Fikir verdiniz. Bir yenidən baxaq. Buradan çox yaxşı görsənir olar. Bu xüsusi cisimlərdir. Göy cisimləridir. Mifologiyada bunların adları var. Bunlar günəş tutulmasını, ay tutulmasını edirlər. Bu elə-belə, yəni, Photoshop deyil. Bu insanlar bunu çəkib dəfələrlə. Xüsusi mifologiyada bunların adı var. Rahu, Ketu deyirlər. Bu, ideal bir şəkildə dairədir, gəlir günəşin qabağında durur.
Bunun astronomik bir mənası var. Bunlar hamısı məna ilədir. Başa düşürsünüz? Hər şey mənası var. Günəşin, ayın, ulduzların, zodiakın. Zodiakın böyük bir mənası var. Zodiakın mənası insanların həyatında böyük bir rol oynayır zodiak. Kimisə çəkib bunu, halal olsun bunu çəkənə. Unikal kadrlardır, yəni hər adam bunu çəkə bilmir. Fikir verdiniz? Baxın, budur. Bunlardır. Cəmat çəkib. Xüsusi olaraq bunun üçün hazırlıq görürlər, gelirlər, çəkiliş edirlər. Qarizont da gördüyünüz kimi düzdür. Sonra bir dənə də çəkiliş var. Ay həmşək kimi deməli, sağ tərəfə gedir. Görürsünüz, ayın gedişatı sağadır. Bu Rahu isə gəlir, günəşin qabağından keçir sağdan sola, sol tərəfə. Başa düşürsünüz, deyil məni? Yəni, bu ay deyil. Ayın öz gedişatı var. Ay özü-özünə, deməli, sağ tərəfə gedir. Bu isə sağdan sola gəlir. Bu ay ola bilər. Xeyr, əlbəttə ki, bu ay deyil. Burada da bəzi videolar var. P900 kamerasının çəkilib. Yəni, budur reallıq. Reallıq bu ondadır ki, nə günəş ayı tutur, nə ay günəşi tutur. Xüsusi cisimlər var, göy cisimləri. Mifologiyadan olan cisimlərdir. Onlar tuturlar ayı. Onlar tuturlar günəşi. Şəhəşəsiz, biz çox kompleksli bir dünyada yaşayırıq. Çox maraqlı bir dünyada yaşayırıq. Bu dünya kimsə tərəfindən qurulub. Hər şey kimsə tərəfindən idarə olunur. Sistem verilib, qanun qayda verilib. Yəni, biz özümüzdən peyda olmamışıq, hansısa tək yeganə bir planetdə, kürədə. Bu cəfəngiyyatdır, əziz dostlar. Dünya çox maraqlıdır, çox zəngindir. Xahiş edirəm, oxuyun, baxın, paylaşın. Uğurlar hamınıza arzulayıram.